بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. صحيح حديث پیغمبر صلى الله عليه وسلم، پیغمبر صلى الله عليه وسلم بيقول كي الدين النصيحة، الدين النصيحة، الدين النصيحة. Din nəsihətdir, deyir Muhammed sallallahu aleyhi və səlləm, üç dəfə. Sahabələr soruşur ki, ya Resulallah, kimin üçün? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allah üçün, Peyğəmbər üçün və müsəlmanların rəhbərləri və ümumi müsəlmanlar üçün. Bu hədisin birinci faydasına, gəlin birinci cümləsinə baxaq, birinci cümləsindən çıxan faydalara nəzər yetirək. Peyğəmbər sallallahu aleyhi və sələmin bir dəfə deməsi ki, din nəsihətdir, kifayətdir. Amma nə üçün bir sözü üç dəfə Peyğəmbər sallallahu aleyhi və sələm təkrarladı? Üç dəfə. Elm əhli deyir ki, Peyğəmbər sallallahu aleyhi və sələm bir şey önəmli olduğu zaman onu iki və yaxud da üç dəfə təkrarlayardı. Deməli, nəsihət dinimizdə çox önəmli bir şeydir, qardaşlar. Peyğəmbər s.ə.v. hədisin ardınca buyurur ki, Allah üçün nəsihətdir. Nə deməkdir bu? Yəni, sən bir müsəlmana daimi şəkildə Allah Təalanı anlatman lazımdır. Allah Təalanın rububiyyə tövhidini, uluhiyyə tövhidini, əsmal, sifət tövhidini insanlara çatdırmağın, insanlara ulaşdırmağın lazımdır. Allah Azza və Cəllənin nazil etdiyi bu şəriəti insanlara çatdırmağın lazımdır. Peyğəmbər sallallahu aleyhi və sələmin kimliyini, kim olduğunu, nə məqsədlə gəldiyini, ümmətinin üzərində olduğu haqlarını bu insanlara çatdırmamız vacibdir. Və həmçinin aramızdan olan başçılara, rəhbərlərə də bacardığımız qədər tövsiyə etməmiz lazımdır, eləcə də ümumi müsəlmanlara. Çünki İslam aləmində insanın tək özünü düşünməsi yoxdur. Başqa dinlərdə kimi deyil ki, mənə dəyməyən ilan, min il yaşasın məsələ İslam dinində yoxdur. İslam dini paylaşma, anlaşma, dərtləşmə dinidir, ədalətli dindir, hüquq və birlik dinidir. Ona görə Peyğəmbər s.ə.v. baxın, hədislərin birində buyurur, sizdən birinizin imanı kamil olmaz, ta özünə istədiyini başqa müsəlman qardaşına istəmədikcə. Sən bugün, əgər bir xeyri səndə varsa, arzu elə ki, o başqa müsəlman qardaşlarında da olsun. Başqa müsəlman qardaşlarında varsa, həsəd edib, paxıllıq edib, onlarda olmamasını, yalnız səndə olmasını təmənni etmə. Bu dünyada kim nə qədər istəyirsən, əl atsın, qol atsın, çalsın, çabalasın, Allah ona yazan rızqıdan başqasını götürməsi mümkün deyil. Ona görə sələflər deyir ki, sən rızqın unvanını tanımasan da rızqın sənin unvanını tanıyır. Ona görə qardaşlar, ağıllı insan əsla kiməsə həsəd etməz. Ağıllı insan kiməsə baxıllıq eləməz. Allah Azza və Cəllə nəyi yazıbsa, hər kəs onu görməyə məhkumdur. Bir şey özünə istədinsə, müsəlman qardaşına da onu istəmən lazımdır. Həmçin nəsihət qapılarından bizlərə bu anlayışı anladan hədislərdən biri də Peyğəmbər sallallahu aleyhi ve sellem buyurması ki, Əl-mü'minu mir'ətul-mü'min. Mömin, möminin küzgüsüdür. Bir sual verəcəm. Sən qalıq ayaq üstə. Diqqətlə mənə bax. Öz sifətində nə isə görürsən? Yox.
Qardaşlar, siz indi o qardaşa baxın. Onun sifətində nə var, hər şey görürsünüz mü? Mənim sifətimdə nə var, hər şey görürsən mi? Amma mən görmürəm özümdəyim. Deməli, mən burada qardaşın üzünə baxdığım zaman, alnında, üzündə, harasındasa bir kir, bir palçıq, bir nəsə əziyyət verən şey gördüyüm zaman mən nə edəcəm? Həmən o şeyi sənə göstərəcəm ki, get onu təmizlə. Ya da mən durub nə edəcəm? Təmizləyəcəm, bu iki şeydən biri olacaq. Otura bilərsən. Müsəlmanlar belə olmalı. Məndə bugün qüsur var, sən mənə göstərəcəksən. Səndə qüsur var, mən sənə nə edəcəm? Göstərəcəm. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Lətəmurunna bil ma'rufi və lətənhavunna anil munkar au leyuhlikannakumullahu kama ahlaka man kana qablakum." Yaxşılığa əmr edəcəksiniz bir-birinizi. Pislikdən çəkindirəcəksiniz. Əgər siz bunu etməsəniz, Allah sizdən öncəki ümmətləri həlak etdiyi kimi sizləri də həlak edəcək. Bugün insanlar var ki, kibir torbasıdır. Kibir meşəyidir. Partlayıb dağılır. Nəsihət eləmək olmur. Fırıldayır, göydə oynayır. Sən ona nəsihət eləyəndə o özünü, üzr istəyirəm, belə lorucu deyəcəm, özünü loxlanmış kimi hiss eləyir. Sən onu nəsihət eləyəndə elə bilir ki, sən onu alçaqlayırsan. Nəsihət bəzən sərt olur, bəzən yumuşaq olur. Bunu dəvətçi insan anlayır ki, hansını hansı yerdə işlədir. Bunda problem yoxdur. Amma bəzi adamlar var, qardaşlar, sən nəsihət etməyə çalışırkən o, sənin sözünü necə fırlatmalıdır, necə rədd eləməlidir, sənin nəsihətini necə başqa yerə yönləndirməlidir, onu fikirləşir. Sənin nəsihətini qəbul etmək onun umurunda deyil. Bunun səbəbi kibirdir. Bizlər, müsəlmanlar, əgər hicr qapısını üz çevirmək, üz döndərmək, qapısını aramızda şəriətin icazə vermədiyi şəkildə açsaq, salamat o zaman kimsə qalmayacaq. Çünki masum olmayan bir insanın, masum olmayan bir fərdin nəsihətə, tövsiyəyə, tövbəyə, dəvətə, islaha ehtiyacı var. Rasulullah s.ə.v-in dövründə də nəsihət var idi. Amma nəsihətin də bir mərhələsi var. İnsana tövsiyə edirsən bir dəfə, iki dəfə, üç dəfə, dörd dəfə. Müəyyən mərhələyə çatdıqdan sonra istəyirsən bidət olsun, istəyirsən fisq olsun, istəyirsən başqa günahlar sahib olsun, o insan artıq tərk olunmalıdır. Müəyyən bir hədd var, müəyyən bir yer var. Bəzi insanlar var ki, sən artıq onu tərk eləməsən, onun şərrinə düşmək ehtimalın var. Elə insanlar var ki, cəmiyyətin içərisində nəmmamlıqla məşğuldur, fitnə ilə məşğuldur, müsəlmanların səhvlərini dağıtmaqla məşğuldur. Belə insanlar bir dəfə, iki dəfə, üç dəfə başa salınır, bu insanlar yönətilir. Əl çəkməyəndən sonra həmin insan təhzir olunmalıdır, həmin insan uzaqlaşdırılmalıdır ki, müsəlmanların çevrəsi onun şərindən salamat qalsın. Ataların bir sözü var, deyir ki, Çibin adamı öldürmür, amma ürək bulandırır. Elə adamlar var ki, heç dəyəri yoxdur, qiyməti yoxdur. Amma müsəlmanların aralarında ürək bulandırır. Fitnə törədir. Qardaşı qardaşa düşmən eləyir. Adınla olmayan şeyləri çıxardır. Məqsəd səndən intiqam almaq, sənin kimliyini aşağı salmaq, hörmətini aşağı salmaq, sənin hesabına özünü tanıtdırmaqdır. Müsəlmanların qardaşlar, bilin, qaydadır bu. Kimi görsənizsə ki, səhvləri parçalamağa çalışır, nəmmamlıq eləyir, bu təhlükəldir bu adamlar. Bunların bir təzə üslubu var. Bir cəmiyyətdə, bir toplumda müsəlmanları parçalamaq istəyəndə gəlib aralarına girib açıq-açıqar ürəyindəyini demir. Səni tək qolundan tutur, çəkir qırağa, qulağına fısıldayır, öz zəhərini sənə doldurur,
sonra səni buraxır. İkinci gün başqasını tutur. Üçüncü gün başqasını tutur. Dördüncü gün başqasını tutur. Hər kəsi beləcə bir-bir zəhərləyir, sonra özü gerdə durur, onların yanına gəlmir. Və oradakı müsəlmanlar başlayırlar bir-birlərini yeməyə. Ona görə qayda olaraq, gördümsə ki, bir insan fəsad əhlidir. Özünün İslama olan bir xidməti yoxdur. Özü İslama xidmət eləmir. Özü öz kefində, damağında gəzir. Amma dəvət əhlinin ətini yeyir, onları gözdən salmağa çalışır. Bunlardan şər, fitnəkar, fitnəli kim ola bilər? İslam ümməti, qardaşlar, vallahi, billahi, tallahi, Allaha and olsun. İslam ümmətinin bu dəqiqə birləşməyə, qardaş olmağa, bir-birlərinin hörmətini bilməyə, havaya, suya qədər ehtiyac olduqları qədər ehtiyacları var. Havaya, suya nə qədər ehtiyacımız varsa, qardaşlığa o qədər ehtiyacımız var, birliyə o qədər ehtiyacımız var. Dəvətdə olan insanları, bu dini, sələfin əqidəsini təbliğ edən insanlara dəstək olmamız lazımdır, yanında olmamız lazımdır, onları müdafiə etməmiz lazımdır. Keçərsiz və dəyərsiz bəhanələrə görə qardaşlara qarşı insan qəlbinə kin doldurmamalıdır. Qəlbinə hiss doldurmamalıdır. Və bunu bəzətməməlidir bəzi yalanla və yaxud da bəhanələrlə. Bu Peyğəmbər s.ə.v-in dinidir. Rasulullah s.ə.v-in dönəmində münafıqlar bütün sahabələrin arasında qalmadan salmağa çalışırdı. Söz söhbət törətməyə çalışırlardı ki, sahabələr bir-birinə nifrət eləsinlər ki, çünki nifrətdən sonra başlayır qeybət eləmək, nifrətdən sonra başlayır nəmmamlıq, nifrətdən sonra başlayır böhtan, nifrətdən sonra başlayır bütün bəlaların hamısı. Mərhələni nifrətə gətirib çıxartmamalısın. Gəlirlərdi, bəzi sahabələrin qulağına deyirlərdi, biz filanları tanıyırıq, onlar eləcə qarınlarını güdürlər, yeməkdən qarınları piylənibdir. O birçə sahabələrdə onlara pis baxsın deyə. Bəzilər gəlirlərdi, Peyğəmbəri pis deyirlərdi, bəzilər gedirlərdi, Abu Bakırı pis deyirlərdi. Bəzilər gedirlərdi Umar ibn Xattabı, bəzilər gedirlərdi Osman radiyallahu anhunu, bəzilər Ali ibn Əbi Talib radiyallahu anhunu. Bunlar pis deyirlərdi. Lakin Vallahu mutimmu nurihi vəlev kerihəl kafirun. Allah nurunu tamamlayacaq, hətta kafirlər bunu istəməsə belə. Ən xoşbəxt insan odur ki, Allah onu öz itaətində işlədir. Yəni, sən Allahın dininə xidmət eləməklə məşğulsan, Allah ancaq sevdiyi insanlara nəsib eləyir onun dininə xidmət eləməyi. Allah səni sevdisə, öz şəriətində səni işlədir. Allahın dinində xidmətdə səni coşdurur. Allah bir insanı nifrət etdisə, onun dininə xidmət etməkdən onu məhrum eləyir. Bu, sələflərin sözləridir. Həmişə dua eləyəndə, qardaşlar, unutmayın ki, bu duanı ki, ya Rabbi, sən məni öz dinində işləyənlərdən etkinən. Ya Rabbi, sən məni sənin dininə xidmət edənlərdən etkinən. Sənin sevdiklərin, insanların siyahısında məni etkinən. Bu, çox önəmlidir, qardaşlar. Allah bir insanı sevdirsə, onu xeyirdə müvaffaq eləyir. Onun əlində böyük xeyirlər qoyur. İslam ümmətinə böyük faydaları dəyir o insanın. Allah bir insandan nifrət etdirsə, o insandan ancaq şər saçar. O insandan ancaq fitnə saçar. O insandan ancaq pislik saçar. Və bu, xeyirli və şərli insanların ortada olan ən gözəl nümunəsidir. Çalışın, heç bir yerdə, heç bir fitnədən, heç bir şərdən, heç bir pislikdən bir hissə olmayın. Çalışın gözəllikdən, bərabərlikdən, mehribançılıqdan, qardaşlıqdan bir hissə olun. Allah bizə işli faydalarını etsin. Və bizləri möminlərdən etsin. Və ahirətdə Allahın huzuruna iman üzrə köçənlərdən etsin. Və sallallahu aleyhi və səlləm və barik ələ nəbi Muhammed və alə alihi və sahbihi ecmain. İxlasla.com saytı tərəfindən təqdim olundu.